Salam, hörmətli tamaşaçılar. Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına, Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi və Qan Donorlara Assosiasiyasının təşkilatçılığı ilə həyata keçirilən Ağrıya Qarşı Nəfəs Al layihəsi çərçivəsində qan donorluğunun təbliği istiqamətində hazırlanan onlayn sosial təbliğat xarakterli verilişimizin növbəti buraxılışındayıq. Salam, Məsəd xanım. Dəvətimizi qəbul edib gəldiyiniz üçün ilk öncə sizə minnətdarlığımızı bildiririk. Məşədə xanım, yaşam koçusunuz. Yaşam koçu kimdir? Səmimi etiraf edirəm ki, mənim üçün yeni bir termin və yeni bir fəaliyyət istiqamətidir. Çox sağ olun, mən təşəkkür edirəm dəvət elədiyiniz üçün. Yaşam koçu bəli son dövrlərdə yeni yaranan termin olsa da, lakin illərlə bu mövcud olub, sadəcə bu adla mövcud deyildi. Belə deyək ki, Azərbaycan dilində bunu həyat müəllimi kimi də tərcümə edə bilərik, amma əksər hallarda bu anlaşılmadığı üçün ona görə elə yaşam koçu olaraq qeyd edirik. Yaşam koçu kimdir? İşi nədən ibarətdir? Belə sual versəz, mən ona elə cavab verərdim ki, adətən yaşam koçunu psixoloqla qarışdırırlar, lakin psixoloqla yaşam koçu tam fərqli-fərqli anlayışlardır. Yaşam koçu insanların hədəf və məqsədlərini müəyyənləşdirir və hədəf məqsədlərinə çatmaq üçün birlikdə bir yol planı cızırlar və bu plan əsasında da birlikdə hərəkət edirlər. Lakin bir çox insanlarda günlük problemlərmi deyim, iş münasibətləri, şəxsi münasibətlər deyə, yəni buna həyatımıza daxil olan bütün proseslər aiddir ki, bu proseslərdə insanlar bəzən çaşqınlıq içində olur, bəzən səbəbini bilmədən depressiyaya qapılırlar, bəzən istər-istəməz yaşama həvəsləri ölür. Yaşam koçu məhz bu anda köməyə gəlir və insanın içində gizli qalan, onun depressiyasına, probleminə səbəb olan məsələni ortaya çıxardır və onun heç də problem olmadığını qarşı tərəfə anladır. Yəni, o qədər geniş bir mövzudur ki, bundan saatlarla danışsaq bitməz. Lakin qısa olaraq, yəni dediyimiz kimi, məqsəd və hədəflərini planlamaq üçün və onlara çatmaq üçün planları kömək eləyən bir insan, belə deyək. Yəni, ona görə həyat müəllimi adlandırırıq. Və hal-hazırdakı dövrümüzdə də sürətlə inkişaf eləyən bir dövrdə yaşadığımız üçün deyərdim ki, hər kəsin yaşam koçuna ehtiyacı vardır. Məsədə xanım, bizim fəaliyyətimiz qan donorluğudur, bunu bilirsiniz. Bəli. Çox istərdim ki, efir vasitəsilə qan xeyriyyəçilərimizin sağlıqları üçün necə qidalanmaları lazım gəldiyini necə demişsiniz, ifadə edərsiniz. Nə tövsiyələriniz var, necə qidalanmalıdırlar ki, sağlıqlı qalmalıdırlar. Çox düz buyurdunuz. Yəni, qan donorluğu həm vacib mövzudur, həm də bizim layihənin əsas mövzusu olduğu üçün bunun üstündə bir qədər durmaq lazımdır. Çünki hər bir donor mütləq qaydada tam şəkildə sağlam olmalıdır. Və sağlamlığın da, sağlam bir orqanizmində nədən söhbət getdiyini öyrənəndə kökündə bunun sağlam qidalanma durur. Ona görə mütləq sağlamlıqla sağlam qidalanma birlikdə adı çəkilməlidir və ümumiyyətlə bu həm donorlara aiddir, qan donorlarına, həm də ki, bütün insan orqanizminə. Və çünki insan donor olacaqsa, bir başqa insanın həyatını xilas edirsə, təbii ki, özü də sağlam olmalıdır ki, digər orqanizmə də zərər verməsin. Və sağlam qidalanmaq üçün sağlam qidalanmanın, sağlam həyat tərzinin şərtləri var ki, ona da müxtəlif çeşidli vitamin və minerallarla bol olan qidaları qəbul etmək, aid eləmək olar. Sağlam həyat tərzi sürməlidir ki, zərərli vərdişlərdən uzaq dursun və zərərli vərdişlərdən uzaq durmaqla yanaşı düzgün həyat qaydaları var ki, buna yuxu sisteminə aid eləyə bilərik, fiziki hərəkətliliyə aid eləyə bilərik ki, mütləq qaydada bir insan qidalanma ilə yanaşı digər amilləri də nəzərdən qaçırmamalıdır. Və qidalanmada da yenə dediyimiz kimi, biz müxtəlif çeşidliliyi həmişə vurğuluyuruq, amma müxtəlif çeşidlilik o demək deyil ki, nə gəldi yiyə bilər. Mütləq şəkildə qidanın mənbəyini, mənşəyini araşdırmalıdır və hansı qidaları hansı şəkildə istifadə etməlidir, onu bilməlidir. Bir çox qidalar sağlam qida ola bilər, lakin bir-birinə uyumluluq
dərəcəsi olmaya bilər. Lakin bir çox insanlarımız bunu bilmir. Əksər hallarda, yəni qidanı düzgün istifadə etmədikdə nəinki özünün sağlamlığına zərər vurur, eyni zamanda zəhərlənmələrlə və zəhərlənmələr də bəzən ölümlə nəticələnə bilər. Ona görə yəni qida elə bir vacib məsələdir ki, hər bir həyatımızın hər bir anında qidalanmanı diqqətdən qaçırmamalıyıq, xüsusilə də düzgün və sağlam qidalanmanı. Məsəd xanım, düşünürəm ki, sizin bu məsləhətləriniz cəmiyyətimiz üçün çox faydalı olacaqdır. Və biz bilirik ki, qan irsi xəstəliyinə əziyyət çəkən insanlarımız olduqca həddindən artıq çoxdur və bu xəstəlikdən bu xəstəlik çox şiddətli ağrılarla insanların yaddaşında da qalır və bunu demək istəyirdi ki, qan xəstələri normal insanlardan fərqli olaraq vitaminli qidalara daha çox ehtiyac duyurlar. Və mən istəyərdim ki, bu barədə siz geniş məlumat verəsiniz ki, və insanlarımızın da necə qidalanması lazım gəldiyi barədə onlara da məlumat olsun. Çox sağ olun, maraqlı sualınız üçün. Həqiqətən də yenə bu çox vacib amillərdəndir. Ümumiyyətlə, qan xəstələri dedikdə, qan donorluğuna ümumiyyətlə kimlərin ehtiyacı var desək, qan xəstələrinin daha çox qana ehtiyacı var və bir də bir başqa məqamlarda da qan donorlarına ehtiyac duyulur. Bunlar da ağır hamiləlik keçirdikdən sonra, yəni doğuş zamanı çox qan itirən xanımlara, yaralanan insanlara, yəni bir çox hallarda görürsünüz ki, qan çox vacib bir amildir. Ona görə ümumiyyətlə qan donorlarının bayaq da qeyd elədiyimiz kimi qidalanması çox vacibdir. Həm qan donorlarının, həm də ki, qan xəstələrinin ağrıları ilə bağlı dedikdə, yəni sualımız geniş olduğu üçün mən istəyirəm hissə-hissə bütün məqamlara toxunum. Düzdür, şiddətli ağrılara məruz qalırlar. Hətta belə bir deyim var ki, insanın harası ağrıyırsa elə bir canı oradadır. Yəni, ümumiyyətlə, ağrı elə bir prosesdir ki, ağrı insanın bütün iş fəaliyyətinə mane olur, ümumiyyətlə, insanın bütün diqqətini ətraf mühitdən yayındırır və iş qabiliyyətini itirir deyə bilərdik. Ona görə, yəni, ağrı prosesi çox çətin bir prosesdir. Fərqi yoxdur, yəni hansı xəstəlikdəndir. İstər qan xəstələri olsun, istər digər xəstələr. Ona görə ümumiyyətlə ağrısız yaşamaq üçün elə məhz bu layihənin adından da göründüyü kimi ağrıya qarşı nəfəs al. Görün nə qədər dərin mənası var. Yəni burada bütün xəstələr nəzərdə tutulur ki, yəni ağrısan belə nəfəs alırsan həyat eşqin sönmür, amma yenə də bunun təməli odur ki, mütləq yenə sağlamlığımızın qayğısına qalmalıyıq. Hətta xəstə olduqda belə yenə də müəyyən bir qidalar var ki, o qidalarla qidalandıqda həmin bizi ağrımağa məcbur edən səbəblər aradan qaldırılır. Buna görə yaxşı olar ki, bol vitamin və minerallarla zəngin olan qidalar. Bunlar hansılardır? Meyvə tərəvəzlər. Meyvə tərəvəzləri də vurğulayarkən yaxşı olar ki, onu qeyd edim. Mütləq şəkildə mövsümündə olan meyvə tərəvəzi yemək lazımdır. Hal-hazırda gənc nəslimizin ən böyük problemlərindən biri odur ki, meyvələrin hansının mövsümü, hansı olduğunu bilmirlər. Nəyə görə? Çünki süni şəkildə yetişdirilən meyvə tərəvəzlər var ki, yeni dəyişdirilmiş meyvə tərəvəzlər var ki, bunlar məsələn ilin bütün mövsümündə biz mağazalarda, bazarlarda hər meyvəyə rast gələ bilirik. Ona görə yaxşı olar ki, hər meyvə tərəvəzin vaxtını, mövsümünü bilib, o mövsümdə tüketsinlər ki, həmin o qan xəstələrinə və digər xəstə insanlara, eyni zamanda da sağlam olmaq istəyənlərə həmin vitamin və mineral qaynağını ala bilsin. Və meyvə tərəvəzlərdən başqa bol maye tüketimidir ki, bu da maye dedikdə yenə də biz əsasən suyu götürməliyik və suyla yanaşlı meyvə tərəvəz şirələrini nəzərdə tuturuq. Bu da o deməkdir ki, maye tüketimi düzgün olduqda orqanizmdə gedən minlərlə proses suyun hesabına getdiyi üçün, yəni su əksikliyi də bir çox problemə səbəb olur, eyni zamanda da yenə qan xəstələri üçün. Daha sonra açıq havada gəzmək mütləq şərtlərdən biridir ki, çünki oksigeni təmin edən əsas amillərdən biri açıq havada olmaqdır. Bu da bəzən gündəlik iş rejimini deyək və yaxud da yenə işlərin çoxluğu deyək, tənbəllik deyək, açıq havada olmaqdan bir çox insanlar imtina eləyir və yaxud da ki, günlük iş rejimini nəzərə alsaq, səhərdən axşama kimi qapalı otaqda qalıb oksigendən məhrum olur ki, bu da qan xəstələri üçün çox böyük problem yaradır. Ümumiyyətlə, bütün insanlara zərərdir, amma yəni
o dediğimiz ağrılı, həssas insanlar üçün daha vacib məqamdır ki, mütləq bu məqamlarda yaddan çıxartmamaq lazımdır. Və əsas məqamlardan biri yenə də istəyərdim. Yuxu ilə bağlı qeyd edeyim ki, yuxu sistemi də sağlamlığa təsir edən amillərdən biridir. Biz yuxu sistemi dedikdə sağlam yuxudan söhbət gedirsə, gecə 11-dən səhər 6-7-yə qədər yatılan yuxunu nəzərdə tuturuq. Əgər bir insan gecə 2-3-ə qədər yatıb, ondan sonra 7 saat yatacaqsa, bu sağlam yuxu hesab olunmur. Çünki orqanizmin bir işləmə funksiyalarının həyata keçirmə bir müddəti var və bu elə bir mexanizmdir ki, bu bizim istəyimizlə idarə olunmur. Əgər biz ona müdaxilə eləyiriksə, o deməkdir ki, biz sağlamlığımızı təhlükə altına atmış oluruq. Ona görə, yəni gördüyünüz kimi tək qidalanma deyil, digər amillər də hamısı kompleks şəkildə olmalıdır ki, sağlam insandan söhbət getsin və ən əsası da ki, xəstə insanların ağrılarını azaltmaq üçün bütün bu qaydalara əməl etməsi çox vacibdir. Çox gözəl Məsədi xanım. Düzdür, verilişimiz sona çatmaq üzrədir. Ancaq onu da qeyd etmək istərdim ki, sizin məsləhət və tövsiyələriniz bizim üçün çox faydalıdır və düşünürəm ki, cəmiyyət üçün də çox faydalı olacaqdır. Və sonda onu qeyd etmək istərdim ki, biz pandemiya dövründə yaşayırıq və COVID-19-a qarşı mübarizədə bilirsiniz ki, insanlarda enerjinin düşməsi, vitamin azlığı olur və belə olan hallarda nədən qidalansalar və nədən istifadə etsələr onlar üçün daha yaxşı olar. Çox sağ olun. Yəni bunu da vurğuladığınız üçün ayrıca təşəkkür edirəm. Həqiqətən belə bildirmək istərdim ki, biz illərlə maarifləndirmə tədbirləri aparırıq və hər zaman insanlara sağlamlığınızı qoruyun, immun sisteminizi gücləndirin deyəndə adətən bunu belə necə deyim, kənardan gələn sözlər olaraq qəbul edirdilər və işin mahiyyətinə varmırdılar. Bu pandemiya dövründə mənə ən sevindirən məqamlardan biri oldu ki, hər kəs artıq sağlamlığı haqqında daha fərqli düşünməyə başladı və immun sisteminin nə qədər güclü bir sistem olduğunu, nə qədər vacib bir sistem olduğunu demək olar ki, daha yaxşı dərk eləməyə başladılar. Və immun sistemimizi gücləndirmək deyəndə ilk olaraq mən onu nəzərdə tutardım ki, immun sistemi deyəndə belə gözlə görülmür. Yəni insan adətən xəstələndiyində sağlamlığı yadına düşür, amma immun sistemimizi biz nəzarət altında saxlamaq üçün elementar misallarla mən sizə demək istərdim ki, yəni bir insan özü-özünü həkimsiz də analiz eləyə bilər ki, il ərzində bu adi qriplər deyək, heç COVID-19-u deməyək, neçə dəfə bu qripə yoluxur, bununla bilmək olar və immun sisteminin ən əsas, demək olar ki, 80%-i asılıdır bizim bağırsaqlarımızdan. Və bağırsaqları əgər normal işləyirsə, əgər qəbizlikdən əziyyət çəkmirsə bu insan, demək ki, onda da yəni immun sistemində problem yoxdur. Yəni gözlə görülməsə də ancaq bunun simptomları var ki, biz onlarla bilə bilərik ki, necə immun sistemimizi yoxlaya bilərik. Bundan başqa da yenə COVID-19 dövründə də, yəni gördünüz ki, necə bu pandemiya şəraitində bütün dünyanı deyərdim ki, ağuşuna aldı və yenə də burada əsas məqam sağlamlıq oldu. Çünki elə sağlam insanlar da var idi ki, bu xəstəliyə yoluxub, məhz immun sisteminin güclü olması sayəsində çox yüngül şəkildə bu xəstəlikdən canını qurtarırdı. Lakin xroniki xəstələr var, xroniki xəstəlikləri olan insanlar var idi, yan xəstəlikləri olan var idi və yaxud immun sistemi aşağı olan xəstələr var idi ki, bunlarda da yenə bir çox hallarda ölümlə nəticələndi. Bilirik ki, indi saylar da göstərilir hər gün və bunların da yenə araşdırsaq görəcəyik ki, heç də yəni ki, immun sistemi güclü olan insanda COVID-19 belə ölümlə nəticələnməz. Ona görə yəni bayaq saydığımız bütün o sağlam həyat tərzidir, sağlam qidalanmadır. Ümumiyyətlə bütün bu qaydalara deyərdim ki, günlük əməl etsinlər. Bu vərdiş halını almalıdır və dərk edərək etdikdə artıq çox rahat olur ki, bu qaydalara əməl edəsiniz də. Və ən əsası zərərli qidalardan uzaq dursunlar. Zərərli qidalar nələrdir? Gündəlik atıştırmalıq fast food qidalardır. Mənşəyi bilinməyən qidalardır ki, bəzi restoran və kafelərdə yəni bundan istifadə edirlər. Bu da dərhal öz mənfi reaksiyasını göstərmir.
illər sonra və yaxud da hər hansı bir xəstəliyə yoluxma anında göstərə bilər və yaxud da bir çox insanda elə zəif orqanizmi varsa, mədə bağırsaq sistemi ilə yanaşı, digər ürək xəstəlikləridir və yaxud da ki, pillənmədən əziyyət çəkir. Pillənməni deyəndə bir məqamı istəyərəm qeyd edeyim. Bir çox insanlar elə bilir ki, pillənmə köklükdür. Sadəcə də köklük deyil. Həmin fast food qidalar və düzgün şəkildə qidalanmayan qidalar daxildə, yəni biz xaricən baxarıq onun çəkisinin artıq olmadığını görə bilərik. Ancaq daxildə orqanların pillənməsi məhz elə xəstəliklərə səbəb ola bilər ki, bu da fast food qidaların zərərlərindən ən əsasındır ki, mən onu qeyd etmək istəyirəm. Bundan başqa rəngli, qazlı içkilərdir. Yenə mənşəyə bəlli olmayan, düzgün şəkildə hazırlanmayan və tərkibində kifayət qədər kimyəvi və zərərli qatqı maddələri olan içkilərdir. Eyni zamanda enerji içkiləri adı ilə satılan, baxın adını necə qoyublar, enerji içkiləri, insanlar düşünür ki, ondan enerji alacaq. Lakin onlar da sağlamlığa həddindən artıq ziyan vurmaqla yanaşır, eyni zamanda immun sistemini zəiflədir. Daha çox emal prosesindən keçmiş ət məhsulları, kalbasa, sosiska bunlara aiddir ki, immun sistemini demək olar ki, yerlə bir elə. Halbuki biz öncələri onu daha kalorili qida hesab edirdik. Amma yanlış fikirdir, çünki indi də düzgün şəkildə hazırlanmır və yenə tərkibdə həddindən artıq zərərli qidalarla bol olduğu üçün immun sistemimizə o da ziyandır. Yəni, bütün qaydaların hamısı immun sistemimizə aid olduğu üçün mütləq istər pandemiya şəraitində, istər pandemiyadan sonra demək olar ki, bütün həyatımız boyu, əgər yaxşı yaşamaq istəyiriksə, əgər xəstəliksiz yaşamaq istəyiriksə, sağlam olarkən sağlamlığımızın qədrini bilməliyik və ən əsası ruh düşkünlüyünə düşməməliyik. Çünki niyə? Bu yerdə istəyərdim bir məqamı qeyd edeyim. Yuli Sezarın bir sözü var, deyir, qaliblər və aşiqlər xəstələnmirlər. Çünki burada bir tibbi baxımdan da yanaşsaq, insanların əhval ruhiyyəsi yüksək olduqda, xoşbəxtlik hormonları da yüksək olur və onda artıq xəstəliklərə də yoluxmur. Amma bir ruh düşkünlüyü olan, depressiyada olan insanlar demək olar ki, immun sistemi də aşağı olduğu üçün bütün xəstəliklərə müdafiəsiz şəkildə qəbul edə bilər. Ona görə hər zaman ruh yüksəkliyimizi yüksək tutmalıyıq. Tamamilə doğrudur, Məsədi xanım. Çox təşəkkür edirik. Mən təşəkkür edirəm. Mən düşünürəm ki, sizin bu tövsiyələriniz əslində mənim üçün də çox faydalı oldu. Çox minnətdaram. Bugün dəyərli vaxtınızı ayırıb gəlmişsiniz və vaxtınızı bizə ayırmışsınız. Bugün görüşümüz sona çatır. Sağ olun, qalın. Bugünkü qonağımız sağlam qida mütəxəssisi və yaşam koçu Məhsəti Hüseynova idi.